Sən axtarıram, mövsüm finalı edir. 1986 birdən görmədiyin BBC-siz. Onlarla insanın həsrətinə son qoyuldu. Xalq artisti Şamil Süleymanov Afsananın qohumudur. Təəssüf edirəm ki, sən bugün atana qovuşmayacaqsın. İsmail'in atası nəhayət ki studiyaya gəldi. Bu da sənin digər bacıların və qardaşın. 13 ildən sonra iki bacı üz-üzədir, amma qaydalara görə onlar bir-birinə sarıla bilmir. Minlərlə insana yardım edildi. Bugün 300 ailə üçün yardım göndəririk. Bizə ehtiyacı olan insanların yanına gəldik, onlara yardım edildi. Əziyyət və zəhməti və hamısına təşəkkür edirəm. Allah köməriniz olsun. 200 ailəyə ərzaq payı göndərək. Allah münəvvəzin versin. Biz Ağdamdayıq. 360 ailə üçün yardımla gəldik Ağdama. Yolumuz gördüyünüz kimi Bərdiyədir. 100 ailəyə də gətirdiyimiz ərzaq payından veriləcəkdir. Füzulidəyik və 300 ailə üçün ərzaq payı gətirilibdir. Sevinç və onun iki balasına iki otaqlı ev verildi. Buyurun, bu da sizin yeni mənziliniz. Qədəm xanımı verilişinə çıxandan sonra çox şey dəyişdi həyatımda. Ağlıma gəlməyən bir şəhərdə yaşayır. Hər gün dua edirəm, xoşuram xanım. Yüzlərlə insan isə sağlamlığına qovuşdu. Ay Allah, bu günə şükür. Sən axtarıram, xeyirxalq missiyasına davam eləyir. Sevdiklərinizi qoruyun, zamanında dəyər verin. Siz də gəlib bura, bu studiyada göz yaşı tökərək, sən axtarıram. Peşmanam, məni əhv et deməyəsiniz.